Bugünkü görüşümüzün səbəbi şirkətimizdə ilk dəfə olaraq keçirilən Ağ Papağların Mübarizəsi yarışmasıdır. Həmin yarışma birinci dəfədir keçirilir bizdə, çox həyəcanlıyıq. Deməli, bu yarışmanın məqsədi bizim baş aşbazların yaradıcılıq potensialını üzərə çıxarmaq, menüdən kənar yemək bişirmə qabiliyyətləri ilə tanış olmaq və yaxşılarını seçməkdir. Aşbazlara təsadüfi seçim nəticəsində nömrələr paylanılır və heç kim bilmir hansı nömrə hansı aşbaza aiddir. Və bu o deməkdir ki, müsabiqə şəffaf şəkildə keçirilir. İndi isə bizim aşbazlara uğurlar arzu edirik. Hər birinizə onlar üçün dəstək istəyirik. Uğurlar! HR Director OMC International İlgar mənim babazadım. Генеральный директор, наш многоуважаемый Эмиль Мәлим. Наш директор по качеству Азар Мәлим. Наш многоуважаемый замдиректор Акбар Мәлим. Дилла, саламлар. Ve nece değerler, gayrı oparsın. Eriniz bozan olsun, uğurlar. Dediğiniz gibi 2009 yılından beri biz artık bu restoran sektöründe çalışıyoruz. 2009 yılından biz özümüze hedef koymuştuk ki Azerbaycan restoran sektörünün liderleri olacağız. Şükür olsun ki onun için lezzetler biz bunlar mal olduk. Sizi yoklama değil, sizin içinizde olan, bize mağlup olmayan potansiyeli ortaya çıkartmaktır. Size bu şansla uğurlar, gözüm gülüm, onu çağıracağız. ...15 dəqiqəmiz start verib və 15 dəqiqə qutarandan sonra aşbazlar öz işini bitirməlidirlər. Stop olacaq. Gəlin baxaq, mətbəxdə nə baş verir. Tərana xanım da iş başındadır. Tərana xanım, üzr istəyirik. Siz deyə bilərsiniz ki, həyəcan keçirdirsiniz. Bəli. Amma mən əminəm ki, sizin yeməyiniz çox gözəl olacaq. Gündüz bəy də iş başındadır. Gündüz bəy Cafe City Gənclik Mall'un baş aşbazıdır. Səbinə xanım Cafe City 28 Mall'un baş aşbazıdır. İş başındadır. Səbinə xanım, vəziyyət necədir? Super. Əla. Ağarza bəy orada öz işini görür. Ağarza bəy bizdə Ləquzunun baş aşbazıdır. Ağarza bəy, vəziyyət necədir? Vəziyyət əla. İnşallah hər şey yaxşı olacaq. Dokuz dəqiqə 50 saniyə qalıb. Gündüz bəy, çatdırırsınız? Bəli. Ağarza bəy, deyəsən artıq hazırlayıb öz yeməyini, öz salatını. Bəli, demək olaraq ki, hazırdır. 3 dəqiqə təqdim edəcəm. Çox cəld, çox cəld işləyirsiniz. Çox egzotik bir meyvədən istifadə edir. Demək istəyirəm ki, bizim 5 dəqiqəmiz qalıb və 5 dəqiqə keçəndən sonra əllərimizi boş qablarımızdan götürürük və olacaq stop. Vaxt bitəndən sonra heç bir işi görmək olmaz. İkinci beşli öz işinə artıq başladı. Gedək baxaq, nə baş verir. Anar bəy çox cəld işləyir. Vüsal bəy yəqin ki, bizdə isti salat bişirəcək. Ət qızarır, tərəvəzlər qızarır.
qızğın iş gedir. Eynulla bəy də işinə başladı. Eynulla bəy, həyəcanlısınız? Həmişə gördüyümüz işdi sözündür. Biraz konkurs aldığına görə həyəcanlı. Samir bəy də işinə başlayıb. Mani olmayaq. Anar bəy bütün mətbəxi qaçır, nəyisə axtarıb tapmağa çalışır. 10 dəqiqəmiz qalıb. Ruslan bəyin resepti məncə çox sadə və yəqin ki, daxta olacaq. Bəli, Ruslan bəy. Çünki Ruslan bəy durub, heç nə bir gözləyir ki, hamı hazır olsun. Afərin sizə, Ruslan bəy. Sağ olun. Artıq həyəcan artır. 3 dəqiqə 50 saniyəmiz var və aşbazlar işlərini çox tez-tez görürlər. Fikir verin. Ruslan bəydə də hər şey hazırdır. Artıq yeməyi bəziyirlər, salatı bəziyirlər. Samir bəy öz işini orada çox cəlb görür. 3 dəqiqəmiz qaldı. Bir dəqiqə 15 saniyə. 20 saniyə. 15 saniyə. Stop. Dəqiqəmiz başladı artıq. Tərana xanımın yeməyi isə gələn altısı çox belə incə və zərif alınır. Ağarzad bəy bizdə maraqlı bir yemək pişirir. Burada badımcanlar. Gələn altı. Can əti, badımcan. Hansısa maraqlı sosun içindədir. Bunları hamısını görəndə ağzın suya axır. Sabina xanımın gəlinaltısı demək olar ki, hazırdır. Artıq 10 dəqiqəmiz qalıb. Tərana xanım isə mikro bitkilərlə yeməyini bəzir. Səkiz dəqiqə 40 saniyəmiz qalıb. Çatdırırsınız? Bəli, çatdırırıq. Demək olar ki, hazırdır. 5 dəqiqəmiz qalıb. Çatdırdınız gündüz bəy. Valla. 2 dəqiqəmiz qalıb. Stop. 2-ci 15 dəqiqəmiz başladı artıq. Nəbaş aşbazlar. Gələn altının hazırlığına başlayıblar. Anar bəy, işiniz necə gəlir? Hələ ki, yaxşıdır. Hələ ki. Başını üstündə durursunuz, həyəcanlar. 11 dəqiqə 40 saniyə. 11 dəqiqə 40 saniyə. Sürət qatışlarla. Gəl, 11 dəqiqə.
yeməyimiz qalıb. 5-ci yemək artıq hazırdır. Dəqiqəmiz qalıb. Bir dəqiqə 30 saniyə. 6, 5, 4, 3, 2, 1. Stop, stop. İştirakçıların yemeğine baktık, salatlara ve qəlyanaltılara. Təsiratlarınızla bölüşün, zəhmət olmasın. Her bir iştirakçı görünür ki, əziyyət çəkib. Qeyri-adi təqdimat sərgiləyiblər. Bu 4 nəfərdən mənim üçün artıq favorit bəllidir. Bəzi iştirakçılar favorit olmasa belə, mən özüm üçün müəyyən qeydlər elədim ki, yəni onların sərgilədiyi yeməklər haçansa bizim menüda ola bilər. Çox güzel təsiratlar var. Görünür ki, komanda çalışır və bizi hardasa təcrübləndirmək istəyirlər. Kimdəsə biraz çox alınır, kimdəsə biraz az, amma hiss olunur ki, komanda necə deyərlər, güc və sərmayə və həvəsini, sərişəsini ora o hazırladığı təamlara qoyubdur. Hamı yoğurlar. Əvvəla mən hamıya təşəkkürüm bildirirəm ki, belə bir şəraiti yaratdılar, aşbazlar öz məharətini göstərsinlər. Həqiqətən uşaqlar bugün hiss oldu ki, böyük belə hazırlıqlı gəlmişdilər. Fikirlər çox müxtəlif, çünki hər bir münsifrət heyətinin öz fikri var, hər bir özün peşəkar yanaşması var istənilən yeməklərə. Mən sonuncu olaraq çox bəyəndim. Çox bəyəndim və aşbazlarımızın məharətində bir daha arxayın oldum həqiqətən də və mən onların qalib olmasına çox güvənirəm. Hər birini uğurlar arz edirəm. Hər bir aşbaz layiqin öz işinin nəticəsində qiymətini alacaq. Ağpapaqlar mübarizəsi yarışmanın finalıdır. Artıq bizim baş aşbazlarımız öz işinə başlayıb və onların cəmi 30 dəqiqəsi var ki, isti yeməyi münsiflərə təqdim etsinlər. Başladıq. Cafe City 28 molun baş aşbazı Səbinə xanım artıq öz işinə başladı və qızıl balıqla hansısa dadlı yemək pişirir. Ləquzu restoranının baş aşbazı Ağarza bəy, o da iş başındadır. Cafe City Gənclik Molun baş aşbazı Gündüz bəy iş başındadır. Onun yeməyi deyəsən can atı ilə olacaq. City Park restoranının baş aşbazı Təranə xanım da iş başındadır. Çox maraqlı bir kompozisiya yığır. On dəqiqəmiz qalıb. Beş dəqiqəmiz qalıb.
öz işinə başladı. Samir bəy, Kafe City Fəvvarələr Meydanının baş aşpazı artıq öz yeməyini hazırlayıb. Eynullah bəy isə City Pub-ın baş aşpazı iş başındadır, pürə hazırlayır. Vüsal bəy isə bizim mərkəzləşdirilmiş istehsalatın baş aşpazıdır. Burada isə Ruslan bəydir. Ruslan bəy Qız Qalası, Kafe City Qız Qalasının baş aşpazıdır. 10 dəqiqəmiz qalıb. Bu da bizim Anar bəyimiz. Kafe City statistika filialının baş aşpazı. Artıq yeməyinin dekorunu düzəldir. Təcrübələndirmədiniz, amma qaryantlar hamımızda qeyradı idi. Bizim sadaladığımız kriteriyalara tam üstə gəlirdi. Görünür ki, siz böyük əziyyət çəkmişsiniz, yəni hiss olunur ki, əl deyişib. İdeal ondan ibarətdir ki, sizdə gizli olan potensialı ortaya çıxartmaqdır və siz onu ortaya çıxartdınız. Bugünkü yarışma əsas ana yemeği üzərində idi. Açığı deyim, gözləmirdim, mükəmməl idi, çox xoşuna gəldi və təcrübətiniz. Çox sağ olun. Bir mənim dediyi kimi, bugünkü bizim rəqibimiz yoxdur, yəni rəqib şirkətlər yoxdur. Bu daxili bir yarışmadır. Hamımız komandasız. Hamımız öz fantaziyamızı deyilən kimi, öz məharətlərimizi bugünkü günü, bu iki gün ərzində bizə göstərdiniz. Mən şəxsən aşpaz deyirəm. Mən qurmanım, mən yeməyi xoşlayan bir adamım və biz çalışdıq objektiv bir qiymət verək sizlərə. Qalimlərə gəldikdə 3 yerdir, o indi estafetin qanunudur. Bağlayacaq məsafə olmadan eyni halları yıblar. Bu qədər, hamımız uğurlar, birinci başlamacımızdır. Axırıncı olsun, gələcəkdə bundan da gözəl nailiyyətlərimiz olsun. Sağ olun. Yeah.
yani üçüncü yere sahip değil. Çok hürmet edildiğiniz. Cefer Mustafa. İkinci yere sahibi Mehmet'im sahibi. Bir daha. Bir daha. Bak çıkıyor mu? Bak şuraya da gündüz. Bravo.